Cəlilabad rayon Pirvan kəndində qalır. Hər arzuda burada 10 dənə ev var. Uşaqlar məktəbə gedə bilmir. Bura baxın, ay, yol idarəsi. Bura baxın. Nə gündə burada yaşamaq olar burada. Pis gündədir. Bax qardaş, baxın, pis gündədir. Burada bir də deyirlər ki, yol, küçə. Küçə bu gündə olar qardaşım. Bax hala, bura bax, bura bax. Bura bax, bura bax. Bura bax, ay, bura bax, bizə qədər. Ay Allah, hey. Bura bax ay camaat, baxın ay camaat, baxın, baxın. Nə gündədir, ha, bura nə gündədir. Yaşamaq olar. 20 nəfər, hər evdən 5 nəfər qardaş, 20 nəfər. 2 dənə uşaq hər evdən gedək, səhmə ilə ator içincə ləhləyə ləhləyə gedirik. Məktəbə adam gedir, bir də dilə oxumurlar. Ay kasımın balası oxumaz da, oxumaz. Palçığa bax, palçığa, dizə qədər bax. Qardaş, nə tər yaşayaq biz burada? Bax, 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 ay yıxıldım. Ay, qoyma, yıxıldım. Ay nə gündə də bura, nə gündə. Bir də dilə yaşa. Ay kasım nə tər yaşasın bəli. Kasım bərbad gündədir, xaraba gündədir. Qardaş, hələ qabağı çəkməmişəm. Qırğın, qiyamət, nə gündə hələ yaşayır.